Stress xərçəngin yayılmasını artırır. Amerika Birləşmiş Ştatlarının New York şəhərində yerləşən Cold Spring Harbor laboratoriyasının alimləri xroniki stressin xərçəngin yayılmasını sürətləndirdiyini aşkar edib. Araşdırmanın nəticələri nüfuzlu Cancer Cell jurnalında dərc edilib. Tədqiqat döş xərçəngi olan laboratoriya siçanları üzərində aparılıb və stress altında olan heyvanlarda xərçəngin metastaz vermə riskinin 2-4 dəfə artdığı müəyyən edilib. Araşdırmaya görə xroniki stress zamanı neyrofil adlanan ağ qan hüceyrələri yapışqan tor şəkilli strukturlar yaradır. Bu strukturlar xərçəng hüceyrələrinin sağlam toxumalara daha asan nüfuz etməsinə şərait yaradır. Tədqiqatın həm müəllifi Dr. Mikola Egeblad bildirib ki, stress altında olan siçanlarda metastastik ocaqlarda qorxulu dərəcədə artım müşahidə edilib və bəzi hallarda bu artım 4 dəfəyə çatıb. Alimlər eyni zamanda stressin T hüceyrələri və təbii öldürücü hüceyrələr kimi xərçəngə qarşı mübarizədə mühüm rol oynayan immun hüceyrələrinin sayını azaltdığını, neyrofillərin sayını artdığını aşkar edib.